Bu zamanı ana ölümü qeydə alınıb. 3-cü körpəsini qeysariyə əməliyyatla dünyaya gətirən Rəhimə Nüriyeva elə əməliyyat masasındaca dünyasını dəyişib. Hadisə yerində Ayna TV-nin Lənkəran burusundan Esmirə İsmayilov olub. Hadisə Lənkəran rayon mərkəzi xəstəxanasında baş verib. Cəlləvat rayonunun Alar kənd sakini 29 yaşlı Rəhimə Nüriyeva qeysariyə yolu ilə uşaq dünyaya gətirdikdən az sonra dünyasını dəyişib. Mərhumun yaxınları ana ölümünə görə həkimləri qınaqlar bilir danıxını gəlib biz baxmədik onunla bir tədbizat görmədən bası da mərkəzdəki aparat olsun onun dünyasını dəyişib getdi. Cəlləbədə prodüserdə orada uşaq var. Vaxtında qabaq idi. 9 ayın içində idi, ancaq tədə ola bilər də uşaqda problem olar. Şu da qalsın. Ha onun Hələn adımıza gəldiyib buraya. Konuların sözlərinə görə Rəymən Ürəyevanın vəziyyəti doğuşa qədər normal olub. Bundan əvvəl 3 yaş yarımlıq qızı və yaş yarımlıq oğlu olan ana dünyaya gələcək 3-cü uşağına Həsən adını da düzəyib. Amma qeysarəyə yolu ilə dünyaya gətirilən körpənin səhətində heç bir ağrılışma müşahidə olunmasa da, ana maliyyətdən sağ çıxmayıb. Lənkəran rayon mərkəzi xəstəxanasının baş həkiminin müavini Əbilfət Məmmədovun verdiyi məlumata görə Rəymən Ürəyeva ciftin tam ayrılması, hemoragik şok 30-35 həftəlik hamiləlik diaqnozu ilə doğum şöbəsinə gəlib və vəziyyətin ağrılığı nəzərə alınaraq təcili əməliyyata götürülüb. Mama-ginekoloq Mehparar Rufayevanın apardığı əməliyyat zamanı körpənin həyatı qorulsa da, ana dünyasını dəyişib. İlkin versiyə kimi ölümə kəskin qanaxma və ağz yer arteriyası tromboemboliyasının səbəb olduğu deyilir. Aqla bağlı Nəğəyirayın prokurorluğunda araşdırmalara başlanılıb.